Sentyabrın 20-sində İlham Əliyev Nyu-Yorkda BMT-nin Baş Assambleyasının 72-ci sessiyasının açılışında çıxış edib. O, tədbirdə xanımı və qızı ilə birlikdə iştirak edir. Space televiziyasının işçiləri aylardır əmək haqlarını ala bilmədiklərini deyirlər. İşçilər Meydan TV-yə yazaraq, düşdükləri çətin durumla bağlı yaxın günlərdə telekanalın təsisçisi və sahibi İlham Əliyevin bacısı Sevil Əliyevaya müraciət edəcəklərini bildiriblər. Biləsuvar rayon mərkəzi xəstəxanasının işçiləri təcili tibbi yardım maşını ilə pambıq yığmaqdan qayıdarkən qəzaya düşüblər. Biləsuvar rayonu mərkəzi xəstəxanasından verilən məlumata görə, sentyabrın 19-unda baş verən qəza nəticəsində çoxlu sayda tibb işçisi xəsarət alıb, onlardan birinin vəziyyəti ağırdır. Bakı Şəhər İcra Hakimiyyəti Milli Şuranın sentyabrın 23-də miting keçirməklə bağlı müraciətinə razılıq verib. Mitingin keçmiş məhsus stadionunda saat 15:17 ərzində keçirilməsi planlaşdırılır.